Hazırda hərbi qarşı durmada olan Rusiya və Ukrayna dünya buğda tədarükünün 30%-ə qədərinin istehsalçılarıdır. Onların da hazırda nəsə əkib becərməkdən çox döyüş maraqlandırır. Deməli, ərzaq qıtlığı həyəcanı yaşamağa əsas var. O zaman bizə necə? Bu proseslərin təsiri ola bilərmi və yaxud artıq bunu hiss edirikmi? Ekspertlərin fikirlərini eşidək. Rusiya-Ukrayna müharibəsi dünya iqtisadiyyatına da ciddi zərbələr vurmaqdadır. Bir-biri ilə sıx əlaqədə olan iqtisadi bağlar qırılır, əməkdaşlıqlara son verilir, ölkələrin iqtisadiyyatı sürətlə tənəzzülə doğru gedir. Bu kimi vəziyyət isə ərzaq və qeyri-ərzaq məhsullarının bahalaşmasını qasılmaz edir. Bahalaşma ilə yanaşı hazırda dünya bazarlarında ərzaq qıtlığı da yaşanmaqdadır. Sanksiyalar fonunda Rusiyada ərzaq məhsullarına olan tələbin ödənilməsində böyük çətinliklə yarandığı üçün avqust ayının sonuna kimi Rusiya bir sıra strateji məhsullarla yanaşı taxılın da xarici ölkələrə ixracına məhdudiyyət qoyub. Dünyada iqtisadi böhran getdikcə dərinləşir. Bunun da təsirləri təbii olaraq ərzaq böhranı ilə və dünyada istehsal olunan ərzağın həcminin azalması ilə müşahidə edilir. Mövcud ərzaq ehtiyatlarının deməli əsasını təşkil edən taxıl ehtiyacıdır ki, 25% Rusiya və Ukraynanın buğda istehsalında bu iki ölkənin payına düşür, 20% qara qidalı istehsalında, o cümlədən də digər istehsal sahələrində kənd təsərrüfatı məhsullarının istehsalında bu ölkələr kifayət qədər böyük çəkiyə malikdir. Bu səbəbdən də bu ölkələrdən idxaldan asılı olan digər ölkələrdə təbii olaraq ki, müəyyən problemlər yaşanılması qaçılmazdır. Dünya ölkələrinə buğda ixracatında ilk üçlüyə daxil olan Rusiyadan ölkəmizə təkcə idxal olunan buğda məhsulunun qiymət dəyəri illik olaraq 300 milyon dollar həcmində hesablanırdı. Bəs avqust ayının sonuna kimi Rusiyanın bir sıra ərzaq və qeyri-ərzaqlara ixrac məhdudiyyətləri Azərbaycan iqtisadiyyatına hansı təsirləri olacaq və Rusiyadan ixracı dayandırılan hansı ərzaqların bahalaşması davam edəcək? BMT 2022-ci ildə yoxsulluğun dərinləşəcəyi və ərzaq qıtlığının olacağı ilə bağlı xəbərdarlıq idi. Bu isə ona xəbər verir ki, yalnız qonşu ölkələrdə deyil, eyni zamanda bütövlükdə dünyada ərzaq qıtlığının dərinləşməsi ehtimalları yüksəkdir. Azərbaycan il ərzində Rusiyadan 300 milyon dollardan artıq buğda idxal edirdi və artı idxal minimumlaşıb və nəzərə alsaq ki, Azərbaycan hətta müharibədən öncə bir sıra preventiv addımlarla strateji ərzaq məhsullarının ehtiyatlarını artırmış. Millət vəkili Vüqar Bayramlı onu da deyir ki, Rusiya-Ukrayna müharibəsinin ölkəmizin iqtisadiyyatına təsirsiz qalmayacağı bir mənalıdır. Hazırda strateji ərzaq məhsulları ilə yanaşı minimum istehlak səbətinə daxil olan bir sıra ərzaq məhsullarının da bahalaşması müşahidə olunur ki, bu məhsullar içərisində bitki yağına və ət məhsullarına olan tələbin ödənilməsində çətinlik var deyə millət vəkili bildirir. Eləcə də evli bölgələrində kərə yağı və eləcə də bir sıra ət məhsullarının qıtlığı müşahidə olunur ki və xüsusən də Nazirlər Kabineti tərəfindən 28 ərzaq məhsulunun ixracatının tənzimlənməsi ilə bağlı qərarı həm də preventiv məqsəd daşıyırdı. Çünki nəzərə alsaq həm ət məhsulları, həm kərə yağı, həm bitki yağı bugün dünya bazarında çox az təklif olunur, qıtlıq müşahidə olunur. Bu baxımdan Azərbaycan üçün də preventiv addımlarla həmin məhsulların qıtlığının yaranmasının qarşısının alınması əsas hədəflərdəndir. Ölkəmizin taxıl olan tələbatının tam ödənilməsi üçün ixracatçı ölkələr içərisində ilk yerləri Rusiya və Qazaxıstan tuturdu ki, hazırda Rusiyada taxıl ixracına qoyulan məhdudiyyət içərisində Azərbaycan da yer alır. İndi günün əsas sualı budur ki, ildən ilə dünyada taxıl olan tələbatın artması və bahalaşması fonunda ölkəmiz taxılla özünü təmin etmək üçün son illər hansı tədbirlər həyata keçirib? 2021-2022-ci il payızlıq əkinlər üçün 1 milyon hektar sahədə taxıl əkini aparılıbdır. Əkilən sahələrin 550 min hektarı suvarılan ərazilərdir. Qalan əkinlər isə təxminən 460 min hektara yaxın sahə dəmiyə əkinlərdir. Və əvvəlki illərindən müqayisədə taxıl əkinlərinin sahəsində ciddi bir fərq yoxdur. Çünki ölkənin bəlli miqdarda məhdud torpaq və su ehtiyatları var və əkin strukturu da bu torpaq və su ehtiyatları nəzərə alınmaqla formalaşdırılıbdır. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə ötən illər ərzində Azərbaycanda taxılla özünü təminat səviyyəsi həm dövlət dəstəyi tədbirləri, həm də bu sahənin subsidiyalaşması nəticəsində 30%-dən 60%-ə yüksəlib. Bu il isə ölkədə taxıl istehsalının 3 milyon tondan çox olacağı proqnozlaşdırılır. Rəşad Vəkiloğlu, Namiq Ağayev, Space Xəbər.